Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva xalq artisti rejissor Eldar Quliyevin dəfn mərasiminə əklik göndərib. Redaktor Nöqtazın məlumatına görə əkliklər vəsiyyətinə uyğun olaraq Qurd Qapısı qəbristanlığında həyat yoldaşı Anjela Quliyevanın yanında dəfn edilən rejissorun məzarı önünə qoyulub. Qeyd edək ki, Quliyev uzun sürən xəstəlikdən sonra aprelin 16-sında vəfat edib. Aprelin 17-sində saat 21 radələrində Xocalı rayon sakini 1983-cü il təvəllüdlü Quliyev Arif Sabiroğlunun Ağdam rayonunun işğaldan azad edilmiş ərazilərində minaya düşməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Milli Nöqtazın Ağdam rayon prokurorluğuna istinadən verdiyi məlumata görə aparılmış araşdırmalarla Arif Quliyevin kənd təsərrüfat fəaliyyəti ilə məşğul olarkən qeyd edilən ərazidə minaya düşməsi nəticəsində sol ayağının topuqdan aşağı hissəsində amputasiyası xəzarət alması müəyyən edilib. Faktla bağlı Ağdam rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Pensiya yaşının azaldılması üçün cəmiyyətin özündə inkişaf baş verməlidir. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu ARB24-ün Nə Baş Verir verilişini açıqlamasında iqtisadçı Qulu İbrahimli deyib. O bildirib ki, Dövlət Sosial Müdafiə Fondunun büdcəsində vəsait qalığının olması üçün hər kəsin gəlirindən oraya ayrımalar edilməlidir. Obyektiv problemlər səbəbindən hələlik pensiya yaşının azaldılması barədə qərarın verilməsi gözlənilmir. Çünki bizdə kölgə iqtisadiyyatının olması və əmək haqqının ağarmaması, eyni zamanda rəsmi məşğulluğun tam səviyyədə təmin olunmaması səbəbindən pensiya yaşının aşağı salınması nəzərdə tutulmur. İqtisadçı onu da bildirib ki, qeyd edilən problemlər pensiya yaşına çatmadan vəfat edən şəxslərə görə varislik haqqında qanunun qəbul edilməsinə də mane olur. Azərbaycanın Qarabağ bölgəsində Rus sülh məramlarının məsuliyyət zonasında separatçı ermənilər bütün yollarda yeni nəzarət məntəqələri yaratmaq istəyir. Axar Nöqtaz moderator Nöqtaza istinadlı xəbər verir ki, bu barədə şənbə günü Azərbaycan torpaqlarında Rusiya hərbçilərinin çətiri altına sığınaraq öz separatçı terrorçu fəaliyyətlərini davam etdirən erməni polisinin mətbuat xidmətinə məlumat verilib. Qeyd olunur ki, aprelin 16-sında özünü Qarabağ polisinin rəisi kimi təqdim edən separatçı Artyom Artunyan Şuşa-Xankəndi magistral yolunda, həmçinin Xankəndi-Şuşa-Kənd nəzarət keçid məntəqəsində olub. İddia edilir ki, Qarabağda Azərbaycan tərəfinin müşahidəsi altına düşən ərazilərin monitorinqinin gücləndirilməsi planlaşdırılır. Bundan əvvəl isə Rus sülh məramlarının yaratdığı şəraitdən istifadə edərək Xankəndiyə qayıdan və separatçılıq fəaliyyətini davam etdirməyə çalışan keçmiş və qondarma qurumun törtöküntülərinin Daxili İşlər Naziri sayılan Karen Sarkisyanın əmri ilə Şuşa kənd və Dağyurt Qırmızı Bazar yolu üzərində quraşdırılmış polis nəzarət buraxılış məntəqəsində növbəçilik keçirilib. Qeyd edək ki, Ermənistanın birbaşa dəstəyi ilə həyata keçirilən bu separatçı fəaliyyət 10 noyabr 2020-ci il bəyanatına ziddir və növbəti münaqişə ocağının yaranmasına xidmət edir. Bu isə Azərbaycanı antiterror əməliyyatı keçirməyə məcbur edir. Ermənistanın baş naziri Nikol Paşinyan Vayotzor bölgəsində səfəri zamanı etirazla qarşılanıb. Redaktor Nöqtaz bildirir ki, o 2-ci Qarabağ müharibəsində ölən erməni əsgərlərin məzarlarını ziyarət etmək istəyib, lakin orada ölən əsgərin doğmalarından biri Nikol Paşinyana məzarın üzərinə gül qoymağa icazə verməyib. Bu qardaşımın məzarıdır. Mənim buna haqqım var, sizə icazə vermirəm deyə bildirib. Həmin şəxs onu da əlavə edib ki, hökumətdən heç kim ona qardaşının meydinin tapılmasında kömək etməyib. Fövqəldə Hallar Naziri Kemaləddin Heydərovun İngiltərədəki daha bir şirkəti ləğv edilir. Pravda Nöqtazın xəbərinə görə bu barədə araşdırmaçı jurnalist Cavanşir Həsənli məlumat yayıb. Kemaləddin Heydərovun övladları Talib və Nicat Heydərovlara aid 2011-ci ildən fəaliyyət göstərən UEI Property Limited daşınmaz əmlak şirkətinin ləğv ediləcəyi ilə bağlı Britaniya Şirkətlər Evinə aid rəsmi First qəzetdə martın 30-unda elan verilib. 2 ay ərzində şirkətin qeydiyyatdan çıxarılması gözlənilir. Şirkətin ofisi Londonda, Lime Street 52-də yerləşən məşhur The Scalpel Business Mərkəzinin 18-ci mərtəbəsində yerləşirdi. UEI Property Limited Britaniyanın Virginia adalarında qeydiyyatda olan United Enterprises International Limited şirkətinin törəməsidir. 2019-cu il maliyyə sənədlərinə görə bu şirkətin aktivləri 5 milyon pound sterling, 11 milyon manat civarında olub. Qeyd, Heydərovlara məxsus daha iki şirkət, Cafe Baco Limited və Azerbaijan Juice Limited şirkətləri də bu ilin əvvəlində ləğv olunub.
Xızır ayınında sursat aşkarlanıb. Bu barədə Axar.az Fövqəldə Hallar Nazirliyinə istinadən xəbər verir. Qurumun 112 qaynar telefon xəttinə Xızır ayını Giləzi qəsəbəsinin yaxınlığında açıq sahədə sursat aşkar olunması barədə məlumat daxil olub. Daxil olmuş məlumat əsasında Nazirliyin Xüsusi Riskli Xilas Etmə Xidmətinin Pirotexniklər Qrupu 17 aprel 2021-ci il tarixində əraziyə cəlb olunub. Pirotexniklər polis əməkdaşları ilə birgə ərazidə zəruri təhlükəsizlik tədbirləri həyata keçirdikdən sonra aşkar olunmuş sursata baxış keçiriblər. Müəyyən olunub ki, bu bir ədəd qrad BM-21 mərmisidir. Sursat pirotexniklər tərəfindən götürülüb Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin mərkəzi məhv etmə ərazisinə daşınaraq müvafiq qaydada zərərsizləşdirilib. Təkrar baxış zamanı sursatın tapıldığı ərazidə digər şübhəli əşya aşkar edilməyib. Qeyd edək ki, aşkar olunan mərminin 27 avqust 2017-ci il tarixində Müdafiə Nazirliyinə məxsus N sayılı hərbi hissənin silah sursat anbarında baş vermiş partlayışla müşahidə olunan yanğın zamanı əraziyə düşdüyü ehtimal olunur. Rusiya Prezidenti Vladimir Putin Amerikalı həmkarı Joe Biden'lə telefon danışığında Amerika Birleşmiş Ştatı xüsusi xidmət orqanları tərəfindən həyatıma sui-qəsd cəhdi ilə bağlı məsələni gündəmə gətirib. Publika.az xəbər verir ki, bu barədə Belarus Prezidenti Aleksandr Lukashenko bildirib. Lukashenko bildirib ki, Azərbaycandan qayıtdıqdan dərhal sonra Putin ona zəng edib və bu söhbətin nəticələrindən danışıb. Belarus lideri öz növbəsində Putinə təşəkkürünü bildirib. Qeyd edək ki, ötən gün Lukashenko özünə və övladlarına qarşı sui-qəsd planı hazırlandığını, lakin Fövqəladə Hallar Nazirliyi tərəfindən qiyamçıların saxlanıldığını bəyan edib. Daxili İşlər Nazirliyinin əməkdaşları vətəndaşları kafe restoranda yemək yediyi zaman yaxınlaşıb narahat etməməlidir. Bunu RB24-ün işgüzar səhər verilişinin açıqlamasında hüquqşünas Əli Məhəmməd Nuriyev deyib. Konkret nöqtazın məlumatına görə o bildirib ki, karantin qaydalarını ilk dəfə pozan şəxslərin dərhal cərimələnməsi doğru yanaşma deyil. Karantin davranış qaydalarına əməl edilməsini inzibati tədbirlərlə həll etmək mümkün deyil. Geniş miqyaslı ictimai məlumatlandırma aparılmalıdır. Düzdür, karantin qaydalarının qorunması ilə bağlı Daxili İşlər Nazirliyinin əməkdaşlarına səlahiyyət verilib. Onlar kafelərə daxil ola, vəziyyəti yoxlaya bilərlər, lakin müştəri yemək yeyirsə, ona hər hansı formada yaxınlaşıb narahat etməməlidirlər. Əgər müştəri məkana maskasız daxil olarsa, obyekt sahibi tərəfindən bunun qarşısı alınması istiqamətində zəruri tədbirlər görülməlidir. Əks halda onlar cərimələnə bilərlər. Qeyd edim ki, qayda pozulub deyə dərhal cərimə tətbiq edilməsi doğru yanaşma deyil. Bu müəyyən sosial gərginliklərə və konfliktlərə gətirib çıxara bilər. Vətəndaşlar ilkin olaraq qaydalara əməl edilməsində dəvət olunmalıdırlar. Əgər bu təkrar-təkrar davam edərsə və buna etinadsız yanaşma olarsa, bu zaman sanksiyalar işə düşməlidir. Nəzərə almaq lazımdır ki, bir ildir davam edən pandemiya səbəbindən insanlar gərgin vəziyyətdədir və onları anlayışla qarşılamaq lazımdır.